Qalam rayonu Laçapşurun kalan izləyicilər, Abşon rayonu Masazır qəsəbəsində bir sotun daxilində tikilmiş evimizi sizə göstərir. Hal-hazırda evin həyətidir. Gördüyünüz kimi balaca bir həyəti var. 4 daşın üzərinə tikilib. İndi biz daxil oluq evin içərisinə. Evin sənədləri tam qaydasındadır. Ətraf tam yaşayışlıdır. Nəbilsə varız da. Evin koridorundadır. Höldurunam biz başlayaq evimizdən. Qonaq otağımız bu qonaq otağıdır. Mənzildə gördüyünüz, evdə gördüyünüz bütün əşyalar qalacaq. Bu qonaq otağıdır. Mətbəxdir. İki otaqlıdır. Mətbəx. Mətbəxdə də gördünüz, bütün elektrik, avadanlıqları qalacaq. Nəsə keçirik yataq otağına. Bu da yataq otağıdır. Evimizin suyu, işığı qazı, sənədləri tam qaydasındadır, qubçası var. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. İndi isə keçirik. Sanitar qovşanı. Bu da sanitar qovşanıdır. Evimizin marşrut dayanacağından aralıq məsafəsi 31 metr olar. Deməli, o ki, tam e, marşrut evimizin yanından keçir. Kanalımıza abunə olmağı xahi də mənzillərimizi görə biləsiz. Sağ olun.